2026 sizə güc, ruhunuza dinclik, ailənizə sağlamlıq gətirsin. Yeni iliniz mübarək olsun. Zəfəran ailəsi olaraq hər zaman xəstələrimizə sevgi və qayğı hədiyyə etdik. Yeni ildə yenidən sağlamlıq yolunda sizinləyik. Bayramınız mübarək. Sağlamlıq illərin hədiyyəsi deyil, hər gün özümüzə verdiyimiz dəyərdir. Sağlamlığımızı qoruyaq. 2026-cı ildə hər birinizə sağlam həyat arzulayıram. Yeni iliniz mübarək olsun. Yeni iliniz ümid, işıq və sağlamlıq gətirsin. Bayramınız mübarək. Hər birinizi qarşıdan gələn yeni il və Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibətilə ürəkdən təbrik edirəm. İnşallah önümüzdəki il hər birimizə, ailəmizə, sevdiklərimizə, ölkəmizə və dünyamıza əmin-amanlıq, sağlamlıq və rifah bəxş etsin. Tibbi xidmət zamanı keyfiyyətimizdən ödünc verməməyin qürurunu yaşayırıq. Davamlı olması diləyi ilə. Yeni iliniz mübarək! Yeni ildə ümidiniz, sevinciniz, sağlamlığınız bol olsun. Hamınızı təbrik edirəm. Ürəklərin ritmini sağlamlıqla qoruyuruq. Yeni ildə hər bir ürəyə sevinc və güc arzulayırıq. Bayramınız mübarək! Əziz xalqımız, qarşıdan gələn yeni ilinizi təbrik edirəm. İnşallah bu yeni ildə əmin-amanlıq, ruzu bərəkət və sağlıq hər zaman sizinlə olar. Bu yeni ildə bizimlə birgə olduğunuz üçün təşəkkür edirik. Bayramınız mübarək! Sizi qarşıdan gələn 2026-cı ilini təbrik edirəm. Sizin keçən illərdə keçmədiyiniz hansı arzular varsa, gələcək bütün arzular hamısı çin olsun. Qoy 2026-da sizin hər kəsin evinizdə məhəbbət və xoşbəxtlik işıqları yansın. Ən çətin anlarda belə yanınızda olmağın fərəhini daşıyırıq. Yeni iliniz mübarək! Qarşıdan gələn 2026-cı ildə sizlərə can sağlığı, uğurlar arzulayıram. Yeni iliniz mübarək olsun. Dəqiq nəticələrlə sağlamlığın yolunu işıqlandırırıq. Yeni ildə hər cavab ümid və şəfa gətirsin. Yeni iliniz mübarək. Ötən illər ərzində hər əməliyyatda həyatlara toxunduq. Yeni ildə eyni dəqiqlik və güclə yanınızdayıq. Yeni iliniz mübarək. 2026-cı ildə sizləri gülər üzlə qarşılamağa davam edəcəyik. Zəfəran Hospital. Bir komanda, bir ruh. Yeni iliniz mübarək. Let it snow.